dostlar, bugün biz plastirin oynayırıq. Baxın, helmet var. Baxın. Baxın. Nə rənglər var ömrüm? Mor, qırmızı, pəmbi, ağ, mavi, sarı, bir dənə də... Bir də o da su yeşili kimidir, mavinin tonudur, yaxşı. Mavi, qəhvəyi, qara, yaşıl, narıncı, mavi, o göydür artıq. Bu göydür, su mavidir. Göy. Bir qutardı, bunları saymışdım. Tamam. İndi gəlin, əvvəlcə Baby Shark istəmişdi, daha doğrusu. Bir dostu, balaca dostumuz Baby Shark istəyib hazırlanmasın. Biz yo, bir də... Bir dənə hazırlayacaq. Milyon. Hə, milyon da hazırlayacaq. Bunu çıxaraq mavi rəngi. Gözü yumurdu ya. Mavini ver anıya. Yaxşı. Biz keçən dəfə nə düzəltmişdik? Baby Shark. Kaçı düzəltmişdik? Yox, Baby Shark. Düzəltmişdik, bir də timsah. Ay, sol. Başqa etsin. Sizin o videonuzu bir balaca dostunuz görüb, deyib ki, Baby Shark istəyirəm. Üzərimi hazırlanma qaydasına baxaq. Mənə də. Hələlik, sən bunu al, istəyirsən. Mənə də. Mənə də. Mənə də. Görürüm, şirinə. Birinci baş hissəsin. Yumru formada hazırlayın, arxaycan. Qarnı ağdır, hə? Hə. Deyib, oğru. Bizim qardaşız. Başına da yarısı ağır yəhə, yarısı ağır. Hansı bəncə götür? Ağır bilərsən, hələ minyonu qarşıdırma onu. Minyonu qarşıdırma. Yox, qarşıdırma. Qarşıdırma, hələ yarısı qarşıdırmışdı. Bunun yarısı ağır olacaq, gəlin belə deyək. Qarşıdırsan, yoxsa? Yox, qarşıdırma. Bu da bəl olar. İki rəng, ağır rəngi bir anıya. Ələ, ələ, ələ. O mavi deyə ömrü. Qarşı bulaşıb, ona yer. Heç Yox. Nə oldu? Hə, qarşıdırma onu. Verirsənsə ver, oynatsın, amma başqa rəngi qatma onu. Yaxşı? Hə. Qoy bunlar ayıs, bunlar ayıdır, ağdır. Tamam. Ana. Gəl, ana. Hazır istəmədin, onu qarşıdır bunu ömrüm. Bu hazırlamış axı, üzgəcləridir. Bunlar artıq hazırdır. Hə. O kənar üzgəcləri. Qızım, gözəliyim, şirinim, qarşıdırma. Qarşıdırma. Qarşıdırma oxşuyursan elə bir aynı, mənə elə gəlir. Kəsir. Nə büyük kəsir. Ya bıçağın ağzını təmizləyə, burada mavi rənglər qaldı. İndi o kəsir. Və nəyimiz qaldı? Quyruğumuz. Nəsə hazır? Sarı sistemlə milyon düzələcəyik. Başqa bir şey düzələcəyik. Sən də başqa bir şey. Ay, mən sarıları qarşıdırmam ki. Yox, yəni, sarı qalsın milyon düzələcəyik. Sən nə istəyirsən hazırda? Yaxşı. Sarı qalsın, yaxşı. Nə istəyirsən yaşıldan? Mən sevdiyim göydüyü kül. Nə düzələcəksən göydən yaxşı? Göy? Bacarın əyət üzüm. Onu mən o zaman at düzələcəm. At qəhvəyə olur, qəhvəyə olur. Ağda olur, qarada Mən halvalar soyuqdur, gedə bilmədim. Gəlin eləməl gözüm. Nun, mən ağrı rəngdən verə bilərsən, götürdüm bunu. Rusluyam, bir yəni kəsib verəm. Ay. Biraz da verəm, yəni. Mən də ağrı rəngdə qarşıdıraq. Baby Shark, tü-tü-tü-tü-tü. Nə düzəldirsən, ömrüm? At. Mən də Baby Shark. Nə desəm, bə? Bu, ayaqlarını hazırlayıram ki, təzən ərimdir. Ana, çox başlayır. Ama çox başlayır. Bəs qoyublar ki, düşməsin də. Top hazırladıq, dostlar. Sonra bu formada bədən hissəsini görə necə olacaq? Bunu bura rəngləri elə qatıb ki, tam ağ olmadı, amma nə isə də. Nəyə isə, yoxşu? Mən masin eləməsəm. Mən dəvib çalıq, yəhə. Bunun yarısı ağız hissəsidir, gəlin, belə kəsək. Tutsun da eləyəm. Ay, danışmayın, səsələr. Danışmayın, elə sözlər. Bu yerin kəsəsən, yoxşu? Ağzını da eləyim. Bıçağı verə bilərsən. Buyur, para qoydum. Nun götürdü. Yox. Üçün yerdə. Ver mənə. İkimiz qısını. O bir plastinadan çıxan bıçaqlarını inəmsiniz. Para qoyunuz, gedib gətirin. Yaxşı. Mən yazıcam. Ev yox, ömrüm, gətirin adayım. İndi bir də nədə? Ağız hissə üçün. Əlavə bizə. Nun, bir də bıçaqla niyə verirsən ola? Yaxın, bir dəqiqə kəsin. Verib, götür. Al, götür. Bu ağız hissəni yapışdıracam bu baş hissəni altına, bu formada. Anam, məsini yəm. Bu formada. Ana, ben durup alayım, durup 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 Bu böyle. Sonra bunun üzgəclərini qoyaq yan tərəfdən. Bu bir üzgəci. Beni qoyaq. Bu da bir üzgəci. Onu verirəm. Şu ayağı da tamamdır. İki ayağını da düzəltdim, bax. Quyruğu əla yaxşı, yaxşı elədim.
Pikachu annəyə bax. Hə, görürsən. Kesin ayında. Götür, götür, götür. Götür. Pikachu annə. Bir dənə də başdakı ürgəci hazırlayacağam indi. Mən bitirirəm şirinlər. Demə, yavada gözlə. Hə, deyim, əyəmə. Demə, oxşadı. Hə, oxşadı. Qar gözlərindən ansın. İndi mənə lazım olacaq çox az qara rəng gözlərini hazırlayıram. Belə yumru, sonra biraz da ovallıq veririk. Baxaq, oy. Əzirsən? Ay, biraz da əzirik. Bu formada. Gözümüzün biri hazır. Qoydun onu. Mən də gözünü elədim, bəbəm. Yaxşı elədim, bu gözü. Bax, bu da bunun bayası. Ay, Nunu, sən nə gözəl hazırladın. Bu da bayası. Buna saç yazım, deyə saçlar nənə çıxı olur. Minyonun qara. Minyonun qarası. Minyonun saçları qara. Mən bunu qara verin. Araq. Bir çıxı, üstünün üzərindəki bəsindir, yəhə. Biraz bəsin. Bunu nə deyirsən? Yox. Hələ ki gözlərin bu hissəsini boyaq. Uzun deyil. Bir dənə də qara. Bundan götürək. Hani üç dənədir, atın ayağın. Atın yox, dört dənə. Onda birini elədimsə bəs birini. Dört dənə hazırlamışsın. Sən hamısını ayaq eləmsən, nə yaxşım, biraz az, onları nazik elə ki çatsın. Hələ ki azı qaldı bir dənə. Amma bax, ikisi də eyni boyda deyil. Bax, gör. Qəşəng deyə boyları, böyükdür, ömrüm. Başa düşdün? Ha, eləcək. Yəni qəhvə rəngi, axı bədən hissəyə çatmayacaq. Mən istəyəm. Başa düşdün, ürək. Bunda, sən. Hey, üçdür, ağız hissəyə çatmayacaq, qırmızı rəng lazımdır, şirinlər. Heç olmaz, mən hələ sevirəm onsuz. Tamam. Bədən almaq istəyirəm onsuz. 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 Hayca. Bir şey var. Qırmızını götür, baby. Həmin götürə bilərik. Hə, qarışdırmayın, dövrək. Qarışdırmayın mən. Qaldı bunun dişləri. Yox, bunu qarışdırma. Kəsirsən, kəsirmə, qarışdırma. Ağrın kanı. Sonra iş ağrın gözlərini, gözəl gözlər qoyub. Amma çox yeyənlər var, bax. Öldürüb tüfəng. İndi dişləri hazırlamaq üçün dostlar. Bax, bu formada əlimizdən yaslayıb. Ya hepsi bir dəqiqəlik anaya verərsən. Ana, inanma, mən tez, tez ver. Yaxşı, tez verəcəm. Çox, bax, bir də görək. Yəhə, mən tələsdirəm. Yaxşı, götür, mən dişləri hazırlayıram. Ürəyim tam elə bilmədim axı. Bax. Yatara. Bir dəqiqə bitir. Mən onu məsləcəyəm. İstəməz, ömrüm, yetişdiyəm. Pəsdir, pəsdir. Hana. Az yaxşı istədiyim kimi olmadı, ay, yəhə. Nə baxa bilərəm, yox. Da. Tam oldu, yəhə, elə də dişləri. Bir az istədiyim kimi çıxmadı, evi. Bir qoyaq, bir qoyaq. Tiyan, Nə? Bax. Biraz böyük oldu işte. Mış bax, inanlar ölür. Aç. Nə rəng lazım daha şirin? Ha, bu da bayası var. Açıklayı bayası. Bu şirinliyə bak. Biraz vampir köpək balığı oldu ama çok şirin oldu bak. Düşlüyor Ayşe hani. Sadece bir dənə qaldı Kesin. Buradan. Yok. Buradan göy xəttlər getməyi. Dayan görün. Bu da onun işin köpək balığı da. Şirinliyinə baxın bunun. Alana, göy. Yox, bununla, elə öz mavisindən götürdüm. Buradan kənar hissələrdən. Göy, nə istəyirsən onu? Əslində bunu mavi eləməli idi, dostlar. Üzərinə ağ. Mən istəmədim o qədər mavi rəngi çox istifadə edeyim. Onu hamısını eləsəydik, baby şarkımız balaca olacaqdı. Ona görə məcburiyyətdən sadəcə göy xətt kimi gedirəm bu kənar hissələrdən. Yəni, bu formada. Baby şarkı. Yəni, Buyur. Dinam. Ana, mən yemək bişirəcəm. Gözdə bunları çəkəcəm. Mən bir qaşıq. Hop. Ana, mən çaşdım. Ağzında bu. Ağzı. Nə çox sürün. Bir dənə də hətta salam deyir. Baby şarkımız hazır. Yazındı bunlar sənə. Təşəkkür.